Bura Xəzər rayonunun Binə qəsəbəsi Hövsan Sütülük Savxozu ərazisini əhatə edən özü var, adı yox qəsəbəsidir. Bu adı bəlli olmayan qəsəbədə məskunlaşan sakinlərin ildən ilə artan problemləri bitmək bilmir. Bu ərazidə mənfət əldə edən qəsəbənin məsul şəxsləri isə özlərini düşünməkdən başqa kimsəni düşünmür. Əməkdaşımız Sevda Bəxtiyar qızının lenti aldığı şəhid ailəsinin acınacaqlı həyatı bu qəsəbəyə məsul olan şəxslərin insanlara necə münasibət göstərməsini bir daha sübut edir. Əziz və hörmətli Ümid TV izləyiciləri, gördüyünüz kimi bura bizir şəhid atasının evidir. Bura çox bərbat vəziyyətdədir. İşıq yox, qaz yox, su da yox. Heç bir aidiyyəti orqanlar maraqlanmır. Keçək indi ananın yatdığı yerə, ana xəstədir. Neçə illərdir ana yataq xəstəsidir. Və gördüyünüz kimi, baxın, buralarda şəraitə baxın. Halbuki ölkə başçı dəfələrlə müşavirələrində məmurlara insanların qayğısına qalmağı tapışırmaqla hər dəfə ciddi xəbərdarlıq edir. Bu xəbərdarlıqlara baxmayaraq yerli icra hakimiyyəti orqanları insanları narahat edən məsələlərin həll olunmasına hələ ki ciddi yanaşmırlar. Bu Rəvan Naqdiyev Mürvət oğlunun atasıdır, şəhid ailəsidirlər. Baxın, özünüz də görün, inşallah ki, aidiyyəti orqanlardan bu məsələ ilə bağlı inşallah görüşərlər, gələrlər, maraqlanarlar. Çox güman ki, bu çəkilişdən sonra hər kəs maraqlanar. Bu da Rəvan Naqdiyev Mürvət oğlu. Bu da şəhidimizin anasıdır, yerdə yataq xəstəsidir, yatdığı yer evin üfunətindən belə adam otura bilmir, ev çox nəmişlik bir haldadır. Gör, yemək nəyin üstündə pişirirəm, qaz piletə, qazım da yox, pulum da yoxdur. 145 manat pensiya, mağazinə vermişəm 200 manat, hələ 100 manat borcuyam mağazinə, yeməyə. Yemək baha, hər şey baha, mən nə tər eləyim, möhtərəm prezidentdən, dünya səviyyəli xanım, mehriban xanımımızdan xaiş eləyirik, bizə bir yardım etsin, bizə bir kömək olsun, bizə bir dayaq olsun, bizə qaz versin, bizim şəraitimizə, şəraitim budur, özünüz baxırsınız, mən artıq nə eləyə bilirəm. Su da yox. İndi gərək suya 1 ton, 2 ton, 3 ton su 7 manatdan verəm, su gətirəm. Haradan gətirəm? Haradan gətirəm? Qonşuya gedəcəyəm. Qonşu düzləyə atqaz eləməz mənə. Sağ olsun mənim qonşularım. Mənə kömək eləyirlər. Bəs mən nə edim? Mən bu dərdi kimə deyim? Ancaq gücüm sizə çatır ki, sizə öz dərdimi deyim. Mənim vəziyyətim belə. Mənim vəziyyətim belə. Mənim ailəm ölüm vəziyyətindədir. Bədən şişib, qol şişib. Bütün əzala işləmir. Bəs mən nə eləyim? Şəhid olub. 2003-cü ilin dekabrın 29-cu dəqiq. O ölüb. Yardım zədə olunur mu sizin evi? Heç bir köpük indiyə kimi heç pul verməyəndə işimi kəsirlər. Kredit götürmüşdün dam çikməyə. Nə qədər dövlət sənə bank pul aldı sənə artıq? Onu desəm. Hə. Bir il məndən kredit götürmüşdüm. 1000 manat kredit. Bir il məndən artıq pul götürdü bank. Nəyə götürdü bilmirəm. Nəyə götürdü bilmirəm. Mən savadsız adamam. Mən bilmirəm. Belə şeyləri bilmirəm. Oğlu vətən uğrunda şəhid olan atanın göz yaşları görəsən aidiyyəti səlahiyyətli şəxslərin ürəyində bir mərhəmət hissi oyadacaqmı? Biz çəkdik, göstərdik, tədbir görməyi isə aidiyyəti səlahiyyət sahiblərinin insafına buraxırıq. Maqsud Cəbiyev, Rafiq Məmmədoğlu, Sevda Bəxtiyar qızı, Ümid TV.